Bakıda binada yanğın olub, 27 sakin təxliyə edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Xətai rayonu Cəlilov küçəsində mənzildə yanğın baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri dərhal əraziyə cəlb edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən yanğının çoxmənzilli yaşayış binasının şaxtasındakı elektrik naqillərində baş verdiyi və yayılma riskinin yüksək olduğu müəyyən edilib. Yanğın söndürənlərin operativ müdaxiləsi nəticəsində elektrik naqillərində baş vermiş yanğın qısa müddətdə söndürülərək daha böyük fəsadların qarşısı alınıb. Təhlükəsizlik tədbirləri çərçivəsində Nazirliyin qüvvələri tərəfindən 6-sı azyaşlı olmaqla 27 bina sakini təxliyə edilib. Xəsarət alan yoxdur.